Ha çalıştılar ki məni şantaj edib tutdursunlar, ha ölüm. Bu ölüm dərəcəsində mən gətirsin, özümə intihar etdim. Verilə baxışı deyir ki, sən qalaq kimi qalırsan, kimi yaşayırsan, ailəvi dağıtdıq. Sən kimi, onlar bizim sözümüzü inanır. Salam, hörmətli Aztürk kanal izləyiciləri, hörmətli dostlar. Hər birinizi buradan salamlayıram, hər vaxtınız xeyir olsun. Demək, 13-12-2021-ci il tarixdə bizə bir müraciət olunmuşdu. Qubarayın Qunulqışlaq kənd sakini Baxuşov Şahid İzafətin oğlu tərəfindən. Onu da sizə göstərə bilərəm. Həmən bu müraciət demək olar ki, 4 vərəqdən ibarətdir. Bu müraciətlə bağlı biz çəkiliş aparmışdıq, həm də bir araşdırma aparmışdıq eyni zamanda. Amma bəlli oldu ki, müəyyən səbəblərdən, yəni Şahid Baxuşov bizə bəzi bu məsələ ilə əlaqəli olan məlumatları doğru düzgün çatdırmadığına görə həm də qarşı tərəflərin çəkiliş etməyimizə razı olmadığına görə bu məsələni biz dayandırdıq. Bugün bu videonu sizlərlə paylaşmaqda məqsədim ondan ibarətdir ki, yəni bu məsələ ilə bağlı həqiqətən də bizim bir xeyli əziyyətimiz oldu və 3 gün ərzində bu məsələ ilə bağlı biz bir araşdırma aparmışdıq əslində qalanda. Sonradan deyil, bizdən öncə də bu məsələ ilə bağlı, bu öz aralarında olan bir məsələdir, ailə məsələsidir, əmisi, əmsəlvadı, oğlu və digər ailə məsələlərlə bağlıdır və burada bir qarışıqlıq var. Həmən qarışıqlığı açıb araşdırmaq fikrində idi qəsdinə qalanda. Sonradan bəlli oldu ki, həmən bu məsələ ilə bağlı 102 xidmətinə məlumat verilib və Qubaray polis şöbəsində bu məsələ, bunların bu davadalaş məsələsi araşdırılır. Hazırda da indi sizə təqdim edəcəyimiz videoda da yəni məsələnin nədən ibarət olduğunu görəcəksiniz və ilk öncədən mən bir başlıq kimi sizlərə bildirmək istəyirəm ki, yəni Şahid Baxuşovun məsələsini biz araşdırdıq və bizdə olan məlumatlar, yəni məlumatları sizlərlə paylaşırıq və eyni zamanda da qarşı tərəfində əgərlərin çəkilişə razılıqları olarsa, onları da dinləməyə, fikirlərini almağa və çəkiliş edərək sizlərlə bölüşməyə hazırım. Buyurun, indi mən sizə həmin Şahid Baxuşovun bizə etdiyi video müraciəti göstərirəm və siz də izləyin. Mən Qubar ayının polis şöbəsinə getmişdim. Oğlu gəldi, Bakıdan mənə zəng elədi ki, haradasın əmioğlu? Öz aramızda həlləyik bu söhbətləri, el var, cəmaat var və mənə başımı aldataraq gətirdi bura və bizim maşımı saxladım bu yerdə, burada saxladım maşını, yeri saxladım, burada da od yandırırdı bağ sahəsi qonşusu və biz çəkdik, bağa biraz baxdı, nətər, neyilsə bağ zadı, gəl çörək yedik, aldatdı, mənə başımı saldı içəri, qapıları örtdü, başladı mənə burada istintaxa. Dedi, bütün qonumlarımı üzvə çevirmişəm. Belə eləmişəm, helə eləmişəm və bəzi şantaj edici sözlərlə qayıtdı mənə dedi ki, filan vaxtı belə eləmişsən, filan vaxtı belə eləmişsən, torpaq, əmlak, yurd üstündə söhbətləri başladı və mənə qayıtdı dedi ki, bütün qonum qardaşın gözündən salmışam səni və əmivə söymüşsən, belə eləmişsən, mən dedim, əmi məni söyüb, mən bir ildən çoxdur bura gəlmirəm, motor söhbəti başladı, əvvəl motordan şantaj. Nə motoru oldu bu? Maşın motoru. Yəni, hansı maşın? Bu maşının motoru. Bəli, bu maşın motoru, bu mənim maşınımdan qoymuşam. Və mən ona sual verdim ki, 10 gün ərzində Quba rayonunda usta yanında olmuşam, mənim maşının motoru, o maşın motoru mənim maşımın üstündə getmiyor, nömrələrdir. Üstəlik sonra qayıdıb bir zapçası doğramışsam, mənim onun zapçası ne eləyirəm? Mən bir ildən yenə həmin zaten sözü işlədirəm ki, mən buraya gəlməmişəm. Gəlməmişəm, ona görə ki, mənə neyimə lazım, mənə ailəmi dağıtdığı insanlarla mən durub ünsiyyət tutum. Mən dəfələrlə o vaxtda da dedim ki, bu söhbətlər lazım deyil, tutdu, saldılar mənə içərdi. Həmin bura. Göstərə bilərsin. Bura saldı, bu içəri saldı bura. Aha. Buradan mənə başladılar, yəni 102 xidmətinə
xidmətdə zəng eləmək istəyən zamanı, mənə telefonda da olduğu faktlara görə, yəni üzə çıxmasın deyinə, 102 xidmətdə zəng eləyəndə əlimdən döydü, başıma kisə soxdu, bilmədi mənə nə kisə idi. Sonra balış qoydu ağzımın içində, boğdular, əlimdən telefon düşdü, boğulmuş zamanda. Sonra dedi, Diyan dedi, hələ, əmim götürüldü, Fariz, atasını zəng elədi, atası Fariz qoydu qulağıma telefonu. Dedi ki, gör səni nə günü qoyacağım, arvadımı qoyan günə səhlə burdum, pis günü qoyacağım. O həmin an Məmməd Rızaya zəng elədi, Məmməd Rıza dedi ki, mən gəlirəm ora, haradasan can. Gördüm, bunların həmin qruplaşma çoxalır. Diyandım, səbirli vəziyyətdə diyandım, burdan atlandım. Bu pəncərədən atlandım. Pəncərədəydi, hə, bu pəncərədən atlandım, soxdular bura ki, atlandım, yıxıldılar və diyordu, ağzımdan qan tökülə-tökülə. Atdan düşdüm və dik yuxarı qaçdım, canımı qurtarmaq üçün, maşımı da qoydum bura. Mənim maşım neyilə canım, əsas mənim canımdır. Getdim ora, oradan da qaçdım ki, gedim kənd sakinlərinin birindən 102 xidmətinə zəng edim ki, gəlib bu söhbətdə baxış keçirsinlər. Və bu söhbət belə oldu. Və həmin günü də getdim, kəm kətçim Buxsay əmi dediyim, yəni əmi kimi mənə hörmət qoydu bir insanın evindən zəng elədim 102 xidmətinə. Buxsay əmi özü zəng elədi. Vaxt zaman keçdiyini xidmət gəlib çatmadı. Həmin an mənim sinif yoldaşım Həsən İlkin götürdü məni 102 Baran Polis şöbəsində çatdırdı. Siz bildirirsiniz ki, sizin telefonunuz şəxsi, həmin şəxsi. Şəxsi əmlakı, bəli. Onlar necə alıblar o telefonu? Onlar aldı ki, mən 102 xidmətinə zəng etməyim. Həmin telefondakı dəlillər, onlar silsin, format eləsinlər ki, o əlinə düşməsin. Həmin telefon hal-hazırda Farizin əlindədir. Üç nəfər döydülər mənə burada bunlar. Kimlər olub onlar? Orada Leyla Baxşo, Rüstəm, bir də Fariz, oğlu Farizlə birini döydülər üç nəfərə. Son məqamda Məmməd Rızanı da çağırdı. Mən Boxsayəmi geri gedəndə həmin an Sevinç adlı şəxs, Osmanlı Sevinç orada gəlmişdi Leyla Baxşoğuna bir yerdə. Gəldi, çıxdı, yalandan dedi ki, ağzı yeri deyib. Bu ya, bura mənim ağzım yeri. Ağzım deyisə, bütün başım sınardı, qolum sınardı. Yəni, o canını qaçırtmaq üçün buradan atlanıb, çıxdım, getdim ki, kəndə çatım tez. Və orada da mənə izlədilər, hara gedim, hara qaçım tutmaq üçün. Və orada da bəzi insanlar gəldi, çıxdılar ki, gördülər, mən qan içindəyəm, dodağım partdaq-partdaqdır. Yəni, ağzım içində dişlərimi... Sizi bura nə adla gətirdilər ümumiyyətlə? Məni gətirdi bura, quya barışdıraq. Kim gətirdi sizi? Əm oğlum qayıtdı, mənə qayıtdı, dedi ki, el var, cəmaatdır, ayıbdır, iki əm oğluyub, bizə el cəmaat gülür, barışaq, lazım deyil bu qədər söz-söhbət. Aldatdı başımı, gətirdi bura, bu ünvana. Bu ünvanı gətirdi və bu ünvanda da bu faciəni, təcavüzü mənə başıma. O günündə Leyla Baxşı özü döyərək məni, paxla şaxı ilə döyərək, yalandan ifadəsini aparıb polis şöbəsində, həmin gecə polis şöbəsində adam gəldi ki, məni döyüb, belə eləyib, nabur özü döyərək, özü şikayət elədi ki, yəni məni yalandan döyüb. Hər özünüzə gördünüz, o gün babam dedi ki, paxla şaxıq ilə məni döydü, ayın 29-u, 30-u da bu faciəni. Ha çalışdılar ki, məni şantaj edib tutdursunlar, ha ki, ölüm, bu ölüm dərəcəsində məni gətirsin, özümü intihar edeyim. Mənə qayıdıb Leyla Baxşı deyir ki, sən müqavva kimi qalırsan, kimi yaşayırsan, ailəvi dağıtdıq, sən kimi, onlar bizim sözümüzə inanır, onlar sən heç kəsi müdafiə eləmir. Belə söhbətlərlə, o üçün mənim taliyyim gəlib çıxdı bu ünvana. Mənə həyatım gəldi, çıxdı belə. Mən bir Allahımdır şahidim. Mən, bəndələr düzdür, özlərini müdafiə eləmək üçün çox sözlər deyə bilər. Zatən Allah şahid ki, bəzən insanlar gözləri çox şeylər görür ki, həyatda kim kimdir? Mənə yalandan içki düşkünlə adımı ifadə verdi, dəli adı ilə mənə ifadə verdi. Mən bu qədər insanlara cəmiyyətə xeyir verirəm mən. Hamıya, yəni, heç kəs, indiyə kimi mən heç kəsə pis söz deməmişəm, kimisə yaxud deyək toyuqla, qadına, kiməsə söz deyib, dalınca danışdığım bir insan deyiləm mən.